Abxaziya ərazisindən keçməklə Rusiyadan Ermənistana dəmir yol xəttinin açılması Gürcüstanda narahatlıqla qarşılanıb. Qeyd edək ki, bu yaxınlarda Abxaziya separatçılarının dırnaqarası parlamenti Rusiya Dövlət Dumasına müraciət edərək Rusiya ilə Ermənistan arasında Abxaziya üzərindən dəmir yolu əlaqəsinin açılması layihəsində iştirak etməyə hazır olduqlarını bildiriblər. Üstəlik Abxaziyanın dırnaqarası parlamentində dəmir yolu xəttinin bərpasını dəstəkləyənlərin sayı hər gün artır. Bununla əlaqədar Abxaziyadan Moskvaya xüsusi müraciətdə olunduğu deyilir. Məsələyə münasibət bildirən Kvemo Kartlinin keçmiş qubernatoru, müxalif Vahid Milli Hərəkət Partiyasının üzvü David Kirkitadze deyib ki, bu xəttin açılması hazırda Gürcüstanın dövlət maraqlarına cavab vermir. Çünki Abxaziya işğal olunmuş ərazidir və Gürcüstanın Rusiya ilə diplomatik əlaqələri yoxdur. Onun sözlərinə görə Gürcüstanın işğal olunmuş əraziləri haqqında qanuna əsasən ilk növbədə Abxaziya problemi Gürcüstanın ərazi bütövlüyü çərçivəsində həll edilməli, daha sonra isə digər məsələlər, eləcə də iqtisadi layihələr müzakirə olunmalıdır.